Vaxtınız xeyir, hörmətli tamaşaçılar. Sizi İNK-nın Sözlü Cahan proqramının xüsusi buraxılışında xoş gördük. Bilirsiniz ki, biz yeni ildən üzü bu yana bir neçə xüsusi buraxılışla sizin görüşünüzə gəlmişik və bu xüsusi buraxılışlar inktv.az, eyni zamanda YouTube kanalımızda, Facebook səhifələrimizdə siz tamaşaçıların ixtiyarına buraxılır. Bugünkü xüsusi buraxılışımız da Azərbaycan Respublikası Prezidenti yanında Gənclər Fondunun maliyyə dəstəyi ilə Yeni Yazarlar və Sənətçilər İctimai Birliyi ilə Kitabxana Net portalının hazırladığı Sağlamlığı Məhdud Gənclər üçün Kreativ Virtual Sənət Mərkəzi adlı layihənin bir hissəsi olaraq biz silsilə tele məhsulların növbətçisi kimi hazırlamışıq və sizin ixtiyarınıza buraxırıq. Artıq 4 hissədən ibarət verilişimizin xüsusi buraxılışlarına müxtəlif reaksiyalar gəlir və bizi sevindirir ki, birinci, ikinci verilişimizin proqramımızın xüsusi buraxılışlarının qəhrəmanları haqqında bu və digər həm mərkəzi telekanallar, həm də internet telekanalları ayrıca verilişlər, reportajlar edirlər. Bugün Yeni Yazılar və Sənətçilər İctimai Birliyinin bu layihəsi məhz əngəlli və yaxud əlillər, yaxud sağlamlığında məhdudiyyət olan gənclərin öz kreativ, intellektual peşəkarlığı ilə həm özlərini, həm ailələrini, həm də cəmiyyətin müəyyən problemlərin həlli ilə bağlı istedadlarını, bacarıqlarını inkişaf etdirmək, məsafəli təhsil formasında, virtual maarifləndirmə formasında, alternativ öyrətmək formasında həmin məhdudiyyətli müxtəlif insanların evdən çıxıb virtual internet vasitəsilə bütün dünyaya öz həmyaşıdlarına münasibət qurmaq, əlaqə yaratmaq baxımından maraqlı bir layihə olduğu tamaşaçılar tərəfindən, mütəxəssislər tərəfindən və cəmiyyətin müxtəlif qrupları tərəfindən qeyd edilir. Bugünkü xüsusi buraxılışımızın qonağı Arif müəllimdir. Mən Arif müəllimi xüsusi təqdimata ehtiyac görmürəm, çünki o iki ölkənin həm xalqın arasında, həm də ictimaiyyəti arasında bir milli qəhrəman kimi qəbul edilirsə, həm Qarabağda, həm müxtəlif insanların əzildiyi bölgələrdə öz intellekti ilə, öz bacarığı ilə vuruşubsa və buna görə də öz sağlamlığını qurban veribsə, bu şəxsiyyət həqiqətən də dəyərli bir insandır və Arif müəllim indi yəni ki, özü məlumat verəcək, həm də QET rəhbəridir. Yəni, o döyüşlərdə vuruşub sağlamlığını itirsə də yerdə durmadı. Dinc, mülki həyatda da ictimai fəaliyyəti ilə digər əngəlli, sağlamlığında problem olan insanlara, veteranlarımıza, əlillərimizə, qazilərimizə bir növ ictimai nümunədir. Arif müəllim, xoş gördük sizi. Necəsiniz? Sağ olun, çox sağ olun. Necə düşünürsünüz? Hər hansı bir, belə deyək, doğuluşdan hansısa sağlamlığında məhdudiyyət olan insan və yaxud müharibə zamanı doğma torpaqları üçün və yaxud hər hansı bir dövlət qurumunda, deyəlim, polisdə, Fövqəladə Hallar Nazirliyində işləyən zaman öz sağlamlığını itirmiş şəxslər və yaxud qismən itirmiş şəxslər əllərini elə əlləri üstünə qoyub, yalnız pensiyanı gözləməklə məşğul olmadılar, yoxsa durmadan sizin kimi cəmiyyət üçün faydalı işlər görməlidirlər. Sizin təcrübənizi, sizin uğur hekayətinizi eşitmək istərdik. Bu, digər bizim sağlamlığında məhdudiyyətli olan insanlar üçün də maraqlıdır. Mənim əlilliyim xalqın azadlığı uğrunda mübarizədə qazanılıb. Sonrakı etapda vətənin qorunmasında mən artıq ikinci qrup 20 yanvar əlli idim. Könüllü dəstələrdə bacardığım qədər düzdür, digər sağlam döyüşçülər kimi çox aktiv iştirak edə bilməsəm də bir neçə döyüşlərdə iştirak etmişdim və iştirak etdiyim döyüşlərin birində də növbət dəfə yaralandım. Mənim müalicə xəstəliyim artaraq, yəni şiddətlənərək birinci qrup əlliyim oldu. Yəni hər iki əllərimin yaralı olması, şikəsti əlaməti olması, ayaqlarım ağacların köməklə yerimək qabiliyyətdə malik olsam da çalışıram ki, fəaliyyətim, siz demişkən, sadəcə oturub pensiyamı gözləməklə deyil, mənim fəaliyyətim əsasən əsgərlərlə görüş keçirmək, təhsil ocaqlarında, orta məktəblərdə, ali təhsil məsələlərində, ali təhsil ocaqlarında
Və bir çox istehsalat sahələrində hər hansı bir vətənpərvəri ilə bağlı tədbir olan zaman dəvət edilirəmsə, orada iştirak etmək özümə borc bilirəm. Mən burada bu vətənpərvəri ilə bağlı iki dahi şəxsiyyət insanın sözlərini xatırlamaq istəyərdim. Heydər Əliyev, Ulu Öndər dahi şəxsiyyət Heydər Əliyev demişdir ki, sən yaşadığın əzabları, yaralanmağını, keçdiyin şücaətli, şərəfli, əzablı, işgəncəli ömrünü danışsan, bu özü bir vətənpərvərlikdir. Bir də mən vətənpərvər liderimiz Ali Başkomandan İlham Əliyevin mənimlə olan 2001-ci ildə Olimpiya Komitəsinin qarşısında olan görüşümüzdə o məqamlardan birini xatırlamaq istəyirəm ki, dedi ki, sənin odlu alovlu çıxışlardan baxmışam, bir neçə gün özümə gələnməmişəm. Mən sənin çıxışlarını cəbhə bölgəsində, əskərlər qarşısında, hətta əskəri xidmətinə yenicə o hərbi komissarlıqda çağırış zamanı olur. Bax, belə, bax, o çağırış zamanı yeni əskərlərin yığılma məqamında sənin çıxışlarına çox ehtiyac var. Mənim həyat missiyam vətənpərvəri ilə bağlıdır. Bu mənim həyat yolumdur. Digər istedad nə ola bilər? Elə bilirəm ki, vətənpərvəri özü də bir istedaddır. Söz, söz. Vətəni sevmək də bir istedad tələb edir. Bu bir ruhan, bədəhatən, bir nə bilim, bütün varlığınla vətənə bağlı olmaq, vətənin ağrısı, acısından yaşamaq. Həm də axı mənim canımda olan ağrılar, əllərimin yaralanmağı, ayaqlarımın yaralanmağı bu bir təsadüfi xarakter daşımadı. Mən hardasa getdiyim yerdən yıxılmadım, bir avtomobil qəzasında olmadım, yəni anadan gəlmə şikəstliyim olmadı. Mən sağlam idim, əskərlik dövrümdə uzaq şərqdə strateji raket hərbi hissəsində və bir ay, beş gün də Əfqanistan bölgəsində ezam olunmuşdum. Ömrüm demək olar böyük əzablı yollarla keçib. Amma müharibədən qabaq mən aşbaz idim. Mənim bu yaralı əllərim qızıl əllər idi. Mən çömçəni silaha dəyişdim. Yəni Tahir Əmirəhsanovun mənim haqqımda dediyi yaxşı bir söz oldu ki, Arif Məhərrəmov milli dəyərlərin bir növü olan milli kulinariyamızın inkişafında öz bacarını əsirgəmədi. Hətta mən bir salat icad edirdim, ağdını qoyurdum Qafqaz dağları. Nə bilim, amma bu yerdə yadıma düşür, sizin də biz müxtəlif tədbirlərdə olanda siz həm də yaxşı rəqs edirsiniz, baxmayaq ki, ayağınızda problem olur. Siz həm də yaxşı məclis aparırsınız, siz həm də yaxşı şeir deyirsiniz, yaxşı hafizəniz var və tariximizdən ulu bayaq adlarını çəkdiyimiz şəxsiyyətlərdən başlamış, bizim yazıçılardan, şairlərdən, filosoflardan yaxşı nümunələr gətirə bilirsiniz. Bu qədər həvəs hardandır sizdə, Arif mən? Əslində, bu Sovetin dinc dövründə mən insanət institutuna daxil olmaq istəyirdim. Və mənim instituta hazırlıq dövrümün müəllimi Şəfiqə xanım olub. Niyə o sənəti sevirdim, yəni seçirdim? Rejissorluq, yəni bir tarixi məqamları səhnələşdirmək, sənətləşdirmək, gələcək nəsilimizə çatdırmaq və bir-birinə ötürmək məqamı ilə hər zaman vətənpərvərliyi, milli dəyərlərimiz olan şah əsərimiz vətənpərvərliyi inkişaf etdirmək. Özünüzün əsərləriniz varmı? Yox, belə istəyirdim, yazam, eləyəm. Amma Facebookda da bəzən kəlamlarım var. Hörmətli dostlar, mən sizə düşünürəm ki, Arif müəllim kimi şəxsiyyətlər mütləq öz fikirlərini, düşüncələrini və
həyat təcrübəsini, keçdikləri döyüş yollarını mütləq kitaba almalılar. Çünki bu gənclər üçün, xüsusən də sağlamlığını itirmiş gənclər üçün ibrət dərsidir. Mən bu yerdə mən xatırlatmaq istəyirəm ki, bizim Yeni Yazılar və Sənətçilər İctimai Birliyi 20-yə yaxın sağlamlığında məhdudiyyət olan kreativ gənclərin elektron kitablarını hazırlayıb, kitabxana net portalında ayrıca bölümdə yerləşdirmişik. Eyni zamanda virtual bizim səhifəmiz var bu layihənin. Facebook-da, Twitter-da, Google Plus və YouTube-da məhz bu kitabların virtual sərgisini təşkil edirik. Ona görə də mən bu sualı verdim. Mən növbəti bir suala keçməzdən əvvəl bir bazı tənqidi istəyirəm ki, yanaşım. Nədənsə Azərbaycanda sağlamlığında məhdud olan insanlar və yaxud keçmişdə bunlara əlillər deyirdi, əngəllilər deyilir. Bunlar haqqında düşünəndə daha çox yadınıza gəlirsə, üzr istəyirəm bu sözlərə görə, əlbəttə ki, kimisə təqdir eləmək istəyirəm, amma fakt olur ki, əvvəllə belə idi. Bir çox küçələrdə pul dilənən insanlar, kimdənsə pul istəyən insanlar özlərini əlil yerinə qoyurdular, düzdürmü? Amma son vaxtda fikir vermişsinizmi ki, bu tamam dəyişilib. İnsanlarda bu fikir dəyişilib ki, əlillərdə müəyyən problemlər var və çünki dövlət onların arxasındadır. Müxtəlif layihələr həyat keçirilir, mərkəzlər var, evlər verilir, maşınlar verilir. Azərbaycanda böyük bir qrup insanlar var ki, bunlar sağlamlığını Qarabağ müharibələrində itiriblər və yaxud dövlətçiliklə bağlı müəyyən tədbirlər, müəyyən proseslər vaxtı yaralanıblar, sağlamlığını itiriblər. Onları çoxunu da siz tanıyırsınız və bir çox ictimai təşkilatlarda birlikdə biz onlarla görüşürük, söhbət edirik. Amma necə ola bilər cəmiyyət həmin o insanların, istər qazilərimizin, istərsə də kreativ əngəllilərin özünü əlil yox, məhz hansısa sağlamlığında məhdudiyyəti olan insan kimi, amma tanınmış, bacarıqlı bir insan kimi qəbul etsinlər. Bunun üçün biz nələr etməliyik? Məsələn, biz layihə həyata keçiririk. Müəyyən insanlar var ki, əlillərlə bağlı, əngəllərlə bağlı xalçalı kursu açırlar, kompüter kursu açırlar və dövlətin bir çox mərkəzləri var. Yeni Ramanada yerləşən Rəylə xanım yeri gəlmişə salamlayırıq. Onun başçılığı elədiyi mərkəz var. Sizin nə təkliniz ola bilər? Ümumiyyətlə, sizin niyə qədər bununla bağlı bir layihəniz olubmu? Həyata keçirdiyiniz nəsə fəaliyyət növü olubmu? Bayaq dediyim kimi, mənim yaralanmadan sonraki yolum bacardığım qədər, yəni çox zamanla xəstə oluram, bacardığım qədər vətənpərvərliyimi inkişaf etdirmək, nümayiş etdirmək. Bu istedad baxımından isə, bəli, o siz yaxşı vurğuladınız ki, toxuculuq, rəssamlıq, təsviri sənət, digər, hətta elə əl ola bilər ki, bu foto çəkilişlərin, video çəkilişlərin İlham Arabaçı bizim dostumuz kursuna geçsin. Bəli, görürsünüz ki, bax, İlhamın o çəkilişləri, gördüyü işlər, hər zaman, bir çox tədbirlərdə onu görürdüm. Bəli. İndi də görürəm. Sonra bu yaxınlarda da yenə soydaşlarımızdan biri rəhmətə getdi. O da əlində elə kamera adı yadından çıxıb. O dünyasını dəyişdi. Amma İlham Məhərrəmov Arabaçı TV artıq öz nöqtəsini qoyan, səsini bildirən, yəni öz varlığını, qeyr-adiliyini nümayiş etdirə bilən bir şəxsdir, dəyərli şəxsiyyətdir. Yəni, burada bir insana əlildir, yaralıdır, yox. Müsbət keyfiyyətlərə malikdirmi? Ya da ki, nə olsun, elə adam ola bilər ki, yaralı ola bilər. Baxarsan ki, ondan insanlar o qədər də təmas qurmaq istəməzlər. Ya əlil ola bilər, çox əsəbi, agresiv. Bu insanlarla daim təmasda olmaq, onları unutmamaq, o əlil insanlar, yəni fiziki məhdudiyyəti olan insanlar özünə qapanmasın. Onun qapananların içində biri də zamanında mən də olmuşam. Bəli. Bu mənə olunan haqsızlıqlar, qarşılaşdığım haqsızlıqlar məni get-gedə özümə qapanmağa məcbur edirdi. Nə yaxşı ki, real həyatda və sosial şəbəkədə məni dəstəkləyən insanlar, dəyərli vətənpərvər şəxslər və şəxsiyyətlər
mənə sahib çıxdılar. Yəni sahib çıxdılar deyəndə sahibsiz qalmamışdım. Amma ağrılarımı özünə doğma bilərək mənim qazandığım ağrılarımı, vətən yoluna qazandığım ağrılarımı yanımdaykən o adamı hiss etdim. O insan da bildirdi ki, o insanlar bildirdi ki, sən ağrıları bizim yolunda qazandın və sənin ağrılarını öz ağrımız bilirik. El olub ki, bir neçə dəfə hətta hansısa bir əlil, hətta onların içində müharibə əlili də olub, özünü intihar etmək həddinə gəlib, mən onlara izah eləmişəm, başa salmışam, nə bilim, yalvarmışam, müəyyən xeyli köməkliklər göstərmişəm. İnsan sağlığında qiymət verilməlidir. Cabir Nomruzun dəyərli hikməti sözləri var. Sağ ikən, yəni onu dəyərləndirmək lazımdır. Xatırladım ki, bu həm də İNK TV-nin Sözlü Cahan Verilişi xüsusi buraxılışıdır. Biz əslində verilişlərimizə daha çox mədəniyyət, incəsənət, söz adamlarını dəvət edirdi və daha çox əcnəbi, yəni xaricdə yaşayan soydaşlarımızı çağırırdı. Onlar əcnəbilərlə ünsiyyətdə, münasibətdə olmuşdular. Və onların çox maraqlı bir fikri var. Mən bunu bir neçə dəfə də təkrarlamışam, özümdə oxumuşam. Deyir ki, orada əlilliyi olan insanlara, imkanları geniş olan insanlar kimi baxılır. Təsvir olsun ki, bizdə sağlamlığı məhdud olan insanlar və yaxud əlil kimi baxılır. Amma son vaxtlar yenə deyirəm ki, bu tipli, mən təşəkkür edirəm Azərbaycan Respublikasının yanında Gənclər Fonduna, eyni zamanda Gənclər və İdman Nazirliyi, digər qurumlar var ki, onlar da bu sahədə, yəni müəyyən belə deyək, həssas qruplarla bağlı layihələr keçirməkdə kömək edirlər, qeydlərimizə kömək edirlər. Və mən bilmək istəyərdim, siz istərdim ki, operatorumuz göstərsin, Elşən bəy, yəni ki, bunu göstərirsinizmi, qoltuq ağacı. Keçmişdə kimdəsə qoltuq ağacı olanda, çəlik olanda, ona bir tərə baxırdılar. Yəni, ən azı qoca kişi kimi baxırdılar, yazıcaqsa. Qoca baba kimi baxırdılar. Bilək ki, yazıq kimi. Sizdə, sizdə bu kompleks yoxdur ki. Ümumiyyətlə, siz yəni, tanınmış simasız düzdür. Mənim üçün maraqlıdır. Amma bax, belə tanınmayanda... Bir neçə dəfə də eşitmişəm ki, getdiyim yerdə deyirlər ki, o Arif Məhərəmov deyil. Deyir, hə, onu oxşuyur. Amma heyif, necə xəstədir, çətinliklə yerir. Bu, mənim vətən yolunda, vətəni xilasında qazandığım yəni, nailiyyətimdir. Bunlar mənim dilsiz, ağızsız dostlarımdır. Mənim əlimdən tutan, mənim yeriməyəmə kömək edən vasitələrimdir. Mən bunlarsız çətinliklə yeriyirəm, amma istərdim ki, hansısa bir xeyriyyəçi, hansısa bir iş adamı mənim sağalmağıma heç olmasa ağacları tullamağa vasitəsi olsun. Mən bundan əvvəl bir ağacla gəzirdim. Mən gözlədim ki, bir ağacımı atacam, bir daha ağacına, əl çəriyinə ehtiyacım olmayacaq. Amma zaman elə gətirdi ki, ayaqlarım tutuldu, mən sonradan ikinci ağaca ehtiyac duydum. Arpam, indi bu mənəvi baxımdan yox, maddi baxımdan çətinlik var. Mən inanıram ki, tamaşaçılarımızın arasında elə insanlar ola bilər ki, həqiqətən də sizə maddi cəhətdən dayaq durub, bu problemin həllində sizə kömək olarlar. Sadəcə, mən sual vermək istəyirəm, bu sizi kompleksə salmır? Salırmı? Və haçasa salıbsa, necə o kompleksdən çıxdınız? Yəni, bu başqa, digər sağlamında məhdud olan insanlar üçün nümunə olsun, ibrət olsun deyərə sizin dilinizdə bunu eşitmək istəyərdik. Əgər bir insan kimdəsə bir kompleks axtarırsa, öncə özündə axtarmalıdır. Kompleks yerimək qabiliyyətimizdə, danışığımızda, nitqimizdə deyil, şüurumuzda. Vay o gündən ki, insan şüurunda, əqdəsində milli dəyərlər baxımından şikəst qalsın. Yəni, insan zəngin olmalıdır, zənginliyi pul parayla deyil. Milli mənəviyyət baxımından, milli dəyərlər baxımından, milli vətənpərvərlik baxımından insan zəngin olmalıdır. Sir o adam yaralanıb əlli olsun, ya sağlam olsun. Sağlamlar var ki, nə milli dəyəri var, vətənə, dövlətə heç bir xeyri yoxdur. Amma baxırsan ki, çox yaxşı yaşayır, onların heç bir həyatda sıxıntısı yoxdur. Verilişimizin əsas məğzi motivasiya etməkdir insanlara. Xüsusən də sağlamlığında məhdudiyyəti olan insanlara motivasiya etməkdir. Təşəkkür edirəm, gəldiniz, fikirlərinizi bölüşdünüz. Xatırladım ki, Yeni Yazılar və Səhhətçilər Qurumunun
daha doğrusu Yeni Yazarlar və Sənətçilər Qurumu keçmiş adı idi, amma yeni Ədliyyə Nazirliyinin dəyişikliyindən sonra Yeni Yazarlar və Sənətçilər İctimai Birliyinin Azərbaycan Respublikası Prezidenti yanında Gənclər Fondunun maliyyə dəstəyi ilə həyata keçirdiyi Sağlamlığı Məhdud Gənclər üçün Kreativ Virtual Sənət Mərkəzi adlı layihə çərçivəsində İNK TV ilə birlikdə Sözlü Cahan proqramının xüsusi buraxılışı kimi növbəti qonağımız Arif Məhərrəmovla sizi görüşdürdük. Sonra əlbəttə, bir söz demək istəyirdim. Bəli, sizə biz o şərait yaradacaq. Mən əlbəttə ki, bir daha Gənclər Fonduna, onun rəhbərliyinə, xüsusən də Cənab Prezidentə minnətdarlığımı bildirirəm ki, bizim kimi ictimai qurumlara maliyyə dəstəyi verib belə layihələri həyata keçirməkdə və hansısa problemi olan insanlara dayaq durmağa, onların problemlərini maarifləndirilməsində, onların problemlərini cəmiyyətə çatdırılmasında yardımçı olurlar. Sonda mən istəyirəm ki, müəllim, sizin fikrinizlə yekunlaşdırıb. Mən bilirəm ki, siz həm də yaxşı şeir həvəskarsınız. Bilmirəm, yadınızda qalan... Ay, siz mənim necə şey halaldır sizə? İstəyirəm ki, bir şeir də deyəsiniz və bununla da siz bizim dostlarımızı həvəsləndirəsiniz, yaşam eşqini onları artırasınız. Bu axırıncı partlayışdan sonra, yəni bu qolum dağıldı, əlim hissə-hissə yığıldı, yəni əllərimin yığılmağına böyük vəsaitlər xərcləndi. Ayaqlarım da həmçinin, mən yəni ad çəkmək istəmirəm, amma əslində deyilməlidir. Niyə görə? Şəxsən mən Ali Başkomandan İlham Əliyevə onun vətənpərvərlik məqamı olan dəyərlərinə böyük qiymət qoyuram. Mən ağır bir vəziyyətdə məndən xəbər tutdu. Mən müalicə Yunanistana getməyimi, Türkiyə getməyimə kömək oldu. Təşəkkür edirik cənab prezidentə. Yalnız siz yox, yəni o həmişə sağlamlıq məhdiyyət olan insanların yanında olur. Cənab generalımız Ramil Usubov, mənim müalicəmə, ayağımlarım elə bir kəskin vəziyyətdə idi ki, deyirlər, görəsən hansını saxlayaq, sağımı, solumu, qaralma gedirdi. Amma cənab nazirin, daxili işlər naziri cənab Ramil Usubovun mənə verdiyi yüksək dəyər hesabına mən ayaqlarım qorundu, mənə yüksək qiymət verildi. Bəzən məni incidən odur ki, qəbullarda sıxıntılar yaşayıram. Qəbullarda get-gələ düşürəm. Deyirlər, bir həftədən sonra gəl, üç gündən sonra gəl. Nə olardı ki, o vəzifəli şəxs özü bizlərə bir vaxt ayırardı. Deyərdi, üç gündən sonra saat 5-də mi, 3-də mi, 1-də mi səni gözləyirəm. Allah, o nə qədər böyük bir dəyər olardı. İnşallah olar. Şeir deyəcəksiniz ya yox? Şeir yox, mənim öz bir misralarım var. Düzdür, həm o şairlərə deyirəm ki, sizin şeirlərinizi söyləmək istəyirəm, amma ona görə hazırlaşam. Bu isə mənim öz fikrimdir. Əvvəllər arada biraz yazırdım. Canımla sənə can borcluyam, Azərbaycan. Var olduqca hər... Bax, mənim kimi yaralı igidlərin hesabına, mərd xalqımızın varlığı hesabına hər zaman var olacaqsan. Milli ruhumla qan verər ürəyə, bax, o böyük Türkiyə. Təşəkkür edirik. Minnətdar Arif bəy. Çox sağ olun gəldiyinizə görə. Əziz dostlar, xatırladım ki, Yeni Yazarlar və Sənətçilər İctimai Birliyi Kitabxana Net Portalı Gənclər Fondunun maliyyə dəstəyi ilə hazırladığı sağlamlığına məhdud olan gənclər üçün virtual sənət mərkəzi layihəsi çərçivəsində Sözlü Cahan proqramının xüsusi buraxılışına baxırdınız. Gələn buraxılışlara qədər sizinlə sağollaşırıq. Təşəkkür edirik, baxdığınıza görə minnətdarıq və biz inanırıq ki, hansısa sağlamlığında problem olan bir gənc və yaxud hər hansı bir soydaşımız dünyanın harasında yaşamanın asılı olmayaraq bizim bu motivasiya edici, marifləndirici verilişlərimizdən nə isə ibrət götürə bilər və onların hansısa bir işində biz kömək edə bilirsə nə xoşbəxtdir bizdə. Minnətdarıq, sağ olun.